Salam xoş tähri kanal izləyiciləri, əziz 4-cülər. 4-cü Dördüncü sinif Namazov qiymətləndirmə testləri kitabından izahlara davam edirik. Mövzumuz üç rəqəmli ədədə bölmə. İlk işləmə 1-dən başlayaq. Yazır ki, 73336 bölünsün 412 qisməti hansı qismətə daha yaxındır? Variantlara fikir vermiş olsaq, baxarıq ki, əlbəttə bizdən daha doğrusu istiyi ki, 73336-nı 412-yə bölək. Amma qısa yolla baxdıqda, yəni yuvarlaq ədədlərdir. Ən yaxın böl ə, bölünənə ən yaxın ədəd 72000-dir. Bölənə də ən yaxını 400, düzdür? 400 də burada var. Amma əsasən ə, bölünənə yaxın ədəd 72000, yəni 73000-ə ən yaxın ədəd 72000-dir. O səbəbdən də doğru cavab A variantı olacaq. Amma bizdən istədiyi nədir? 73336-nı tamamilə 412-yə bölək və ə, alınan cavaba baxaq. Digərlərini də bir-bir bölüb cavabları yoxlayaq görə hansı düzdür, hansı ə, daha yaxındır. Mən isə qısa yolla, yəni bu cür ə, baxdığımız zaman tapa bilərik ki, 72000 bölünsün 400 73336 bölünsün 412 qismətini daha yaxın olmuş olacaq. Ona görə də A variantı hesablanmış olur. İkide nə yazır? Yazır ki, 15372 ədədi ilə bundan 126 dəfə kiçik olan ədədin cəmini tapın. Birinci ədəd məlumdur bizə, 15372. -dir. İkinci ədədi isə tapmaq üçün 15372-ni 126 dəfə kiçiltməli, yəni ki 126-ya bölməliyik. Bölək 15000 372 372 bölünsün 126. 15326-ya bir dəfə bölünəcək. Bir dəfə 126, 126. Çıxırıq burdan. 13-dən 6 çıxanda 7, 4-dən də 2 çıxanda 2 qalmış olduq. Qaldı 27. 7-ni də gətiririk bura. Belə 277 bölünsün 126 2 dəfə bölünəcək. 2 dəfə 126 da 25270 olacaq. 40, 7-dən 2 çıxanda qalacaq 5. 7-dən 5 çıxanda da 2 qalmış olur. 2 dəfə 6 12, 2 dəfə 12 24 da bəli. Tamam. 25 qaldı. 1-i də gətiriblə 252 2-ni yəni, də düşürdür aşağı. 252-də 126 yenə də 2 dəfə bölünmüş oldu. Nə oldu? 2 200 52 cavabını almış olduq. Çıxırıq, nə qalır? 0 qaldı, yəni qalıq qalmır. Deməli, ikinci ədədin neçə oldu? 122 oldu. Və on, ə, 15372 ilə 122-nin cəmini istəyir. Yazır ki, 15000 372 + 122. Topulur 4, daha sonra 9, 4, 5, 1. 15494 cavabı 15494 cavabı B variantında verilmişdir. Növbəti çatışmaya baxırıq. 3 dənə yazır. Yazır ki 25108 - a/b = 2956. Olarsa a/b bölünsün 213 ifadəsinin qiymətini tapın. İlk öncə a/b-ni tapmalıyıq. a/b nədir? Məhsul çıxılıandır. Məhsul çıxılanı tapmaq üçün də nə etməliyik? Əlbəttə ki, azalandan fərqi çıxmalıyıq. Azalan 25108-dir. O zaman 25000 108-dən başlayıq. 108-dən çıxarırıq neçəni? 2956-nı, 2956-nı. Çıxırıq burdan. 8-dən 6 çıxanda 2 qalmış olacaq. 10-dan 5 çıxanda 5 qalır, 0 qaldı burada. 10-dan 9 çıxanda 1 qalır, 4 qalır. 4-dən 2 çıxanda 2 qalır, burada da 2 qaldı. Nəticə oldu 22152. 22152-ni 213-ə bölməliyik. Yəni ki, a ilə b-nin cəmi 22152-dir ki, bunu da bölürük neçiyə? 213-ə. 221 213-ə 1 dəfə bölünəcək. 213 yazmış oldu. Çıxırıq 21-dən 13-ü çıxsa 8 qalmış olacaq. 5-i gətiririk bura. 85. 85 bölünmür. 0 əlavə edirik. 2-ni gətiririk. 852. 852 213-ə neçə dəfə bölünəcək? 4 dəfə bölünmüş olur. 4 dəfə 213 852 cavabını almış oluruq. Deməli, cavab nə oldu? 104. Doğru cavabdır. C variantında verilib. Növbəti çalışma 4. Yəni ki 13826-dan əvvəlki ən böyük cüt ədədlə 1840-ın fərqini 214-ə böləndə qismətdə nə çıxılacaq? 1382 13 baxışa 13826-dan əvvəlki ən böyük cüt ədəd 13824-dür. 13824. Və 1840-la fərqi deyəndə çıxırıq 1840. 4-dən 0 çıxanda 4. 12-dən 4 çıxanda 8. 7-dən 17-dən 8 çıxanda 9. 12-dən də 1 çıxanda nə şey eləyəcək? 1170 olacaq. 11984 cavabını aldıq. Bunu da bölərik. 214-ə. 214-ə. 119 214-ə bölünmür. 1198 bölürük. Son iki rəqəmini bağladıq. Bunu da bağlamış olduq. 11 içərisində bölünəcək 5 dəfə bölünmüş olur. 5 dəfə. 5 dəfə 4-ün 20, 0 yazırıq, 2 yadda. 5 dəfə 1-in 5, o da 27 yazdık. 5 dəfə 2-nin də elədi nəcsə 10. Çıxırıq burdan 8 2 1 qalmış 128. 128-in yanına 4 də gətiririk 1284. 1284 216-nə də bölünəcək, 6 dəfə bölünəcək. 6 dəfə 4-ün eləcə nəcsə 24 4 yazırıq. 2-yətdə 6 dəfə 1-in 6, o da 2, 8. 6 dəfə 2-nin də 12 cavabını almış olduq. 0 qaldı. Deməli 56 cavabı doğru cavabı D variantında verilib. Bu qədər buranı silək. Növbəti səhifəyə 5-ə baxırıq. Görək 5 də nə yazır? 5-də yazır ki, 124600 və 350 ədədlərinin fərqi bu ədədlərin qismətindən nə qədər böyükdür? İlk öncə bunların fərqini tapaq. 124600 - 350 350 Nəticə oldu 124250 cavabını almış oluruq. Və bunların qisməti lazımdır bizə. O zaman 124600-ü bölürük 350-yə. 124 bölünmədiyinə görə 1246-nı bölürük. Neçə dəfə bölünəcək? 3 dəfə bölünmüş olacaq. 3 dəfə 350-də 1000 50 cavabını almış oluruq. Çıxırıq burdan 6 qalacaq. 14-dən 5 çıxanda 9 qaldı. Burda da nə qalmış oldu? 1 qaldı. 196. 0-ı da gətiririk bura 1960 cavabını almış oluruq. 1960 2-də 193-ə neçə dəfə bölünəcək? 6 dəfə, əlbəttə 6 yaza bilmərik, 5 yazırıq. 5 dəfə. Eee 350-nin 35-ə vurmuş olsaq 5 dəfə 0-ın 0-ı yaza, 5 dəfə 25, 5 yazırıq, 2 yadda 5 dəfə 3-ün 15, o da 2 17. 1750 cavabını aldıq. Çıxırıq burada 0 qalır, 1 qalır, 2 qalır. 210, 0-ı da gətiririk. E, Nə isə elədik, 20 2100 aldıq. 6 yazırıq bura. 6 dəfə 0-ın 0, 6 dəfə 5-in 30, 0 yazırıq, 3 yadda 6 dəfə 3-ün 18, o da 3 21 çıxdıq burada bir şey qalmadı sıfır qaldı 356 cavabını almış olduq. İndi bizdən nə soruşur? Deyir ki, fərqi bu ədədlərin qismətindən nə qədər böyükdür? Qisməti 356, fərqi də nə oldu? 124.250. Çıxırıq burdan 300 56-nı. Ondan 6 çıxanda 4 qaldı. 4 burada 9 14-dən 5 çıxanda 9 qalmış oldu. 11-dən 3 çıxanda 8 qalmış oldu. 3 gəlirik bura, 2 gəldik, 1 də gəldik. 123.894 123.894 A variantında verilmişdir. Növbəti çalışma 6-ya baxırıq. 6-da yazılıb ki, 20 kq banan və 105 kq ərik alıb bunlara 570 manat pul verdilər. 1 kq banan 2 manat, 2 manat 25 qəpi olarsa, 1 kq əriyin qiyməti neçə manat? Ərəyin qiymətini tapmaq üçün əriyə verilən pul və ərəyin miqdarı lazımdır. Ərəyin miqdarı məlumdur, 105 kq-dır. Bəs bunlara nə qədər pul verilib? Buna verilən pulu tapmaq üçün ümmi puldan, yəni ki, 570 manatdan nə çıxmalıyıq? Banana, yəni 20 kq banana verilən pulu çıxmalıyıq. 20 kq banana nə qədər pul verilib? 1 kq-ı 2 manat 25 qəpi idi. Yəni 2 manat 25 qəpiyi vurarıq neçə 20-yə. Bu da bərabərdir. 2 manatı 20-yə vursaq, daha doğrusu 25 manatı 20-yə vursaq 500 eləmiş olacaq ki, 500 qəpiy də 5 manat. Ona görə də qəpiyə yazmırıq bir şey. 20-ni də 2-yə vuranda eləyəcək 40, üstə də 5 yerə neçə idi? 45. Deməli 45 manat banana pul verilmiş olub 20 kq banana. Bəs əriyə nə qədər verilib? 45 manatı çıxdıq 2 manat 25 qəpikdən yəni 20 kq balanın qiyməti 45 manat elədi və 570-dən çıxsaq banana verilən pul 45 manatı 525 manat pul qalmış olacaq ki bunu da neçə 105 kq əriyə verilib 1 kq neçə manatdır o zaman 525-i bölərik 105-ə. Bu da bərabərdir 5 dəfə bölünmüş olacaq. Yəni ki, qiyməti tapdıq ki, ərəyin qiyməti 1 kq, ərəyin qiyməti 5 manatdır. Əlbəttə mənim suallarımı burada yazmıram, amma deyirəm, diqqətlə qulaq assanız bir çoxunuz yazışın mənim sualım niyə yazmışam? Şərt qoymursunuz, nə bilim. E, mən bunları deyirəm, bir-bir yazsam vaxt getmiş olacaq. Birinci nəyi tapdıq? Birinci tapdıq ki, Əri balana nə qədər pul verilib? Yəni birinci sualımız odur ki, balana nə qədər pul verilib? 45 manat. Yəni bu sualın cavabını tapdıq. Daha sonra nə olacaq? Deyirik ki, cəmi 570 manat puldu. Bundan 45 manatı balana veribsə, bizə nəyə lazımdır? Bizə alın lazım ki, əriyə verilən pul. Deməli, ikinci sual nə oldu? Əriyə verilən pul nə qədər? Yəni nə qədər əriş üçün nə qədər pul ödənilib? 525 manat. Nə qədər ərişdi? 105 kq. Deməli, üçüncü sualımız nə oldu? Sonda bizdən soruşulan 1 kq ərin qiyməti neçə manatdı? 5 manat olmuş olub. Bir də sizdən xahişim budur ki, əgər kanala abunə olmamısınızsa, ümumiyyətlə videolarıma baxanların 80%-dən çoxu kanala abunə olmayanlardır ki, yəni bu da statistika da göstərir. Kanala abunə olmağınızı sizdən hər birinizdən xahiş edirəm kanala abuna olun və bizə dəstək olmaq üçün, yəni videoların davamı gəlsin deyə istəyirsizsə, gələcəkdə də bütün siniflər üzrə izahlar hazırlanma, hazırlanmaq planlaşdırılır ki. Buna görə də sizin dəstəyiniz vacibdir. Şərh bölməsində fikirlərinizi yazın, dəyərlilə fikirlərinizi yazın. Bəyən düyməsini basın və ətrafınızdakılarla paylaşın ki, daha çox baxış olarsa, yəni istək olarsa, əlbəttə ki videolarda sizin üçün heç bir üzrət, yəni heç bir ödəniş etmədən hazırlanmış olacaq. Nəinki 4-cü sinif bütün siniflər üzrə hazırlıqlar, yəni video izahlar hazırlamağı planlaşdırır ki, amma baxış sayından aslıdır bu. 7 də nə yazır? Yazır ki, 15080 bölünsün 145 kiçikdir a - 31 müqayisəsində a-nın yerinə yazılacaq ən kiçik ədədi tapın. a-nın yerinə yazılacaq ən kiçik ədədlə 131-in fərqi nədir? 15080-lə 145-in qismətindən ən azı 1 vahid böyük. Yəni ki, biz 15080-lə 145-in qismətini tapıb üzərinə 1 gəlsək nə olacaq? bərabər olaracaq a - 31-ə. O zaman yenidirik 15000 80-i bölürük neçəyə? 145-ə. 150 145-ə 1 dəfə bölünəcək, ələcə 100 100-dən 145. Nə qaldı burada? 5 qaldı. 8-i gətiririk, yəni 58. 58 145-ə bölünmür. 0 yazırıq, növbəti rəqəmi düşürürük. 580. 580 də 145-ə neçə dəfə bölünəcək? 4 dəfə bölünmüş olacaq. 4 dəfə 145-ində 580 cavabın 60 olur. Deməli 104. 104 nə deməkdir? Yəni ki, a - 31 ən azından 104-dən 1 vahid böy, yəni a-nın ən kiçik qiyməti nə olmalıdır? 31-lə fərqi 105-ə bərabər olmalıdır. O zaman da ki, a - 31 = 105. Burdan da a-ya bərabər olacaq 105-in 31 31-in cəmi. İş 136. Doğru cavab da C variantında verilib. 8-ə baxırıq. Yazır ki, 15504 bölünsün 816 bərabərdir m. 15504 bölünsün 912 bərabərdir n olarsa m/n cəmini tapın. İlk öncə m-in qiymətini tapaq. m-in qiymətini tapmaq üçün 15504-ü bölürük neçiyə? 816-ya. 155 bölünmür. Ona görə də 1550-ni 816-ya bölsək 1 dəfə bölünəcək. 1 dəfə 816, 816 cavabını vermiş ola. Ondan 6 çıxanda 4 qalacaq. 4-dən 1 çıxanda 3 qalmış olur. 15-dən də 8 çıxanda 7. 734. 4-ü gətirib bura elədim 7 e, 7344. 7344-ü də əlbəttə ki, biz 816-ya bölsək 9 dəfə bölünmüş olacaq. 9 dəfə 816 7344 cavabını vermiş ol. Necə tapırıq bunu? Əlbəttə son 2 rəqəminin üstünü örttük. 7380-ə bölünür, 9 dəfə bölündü və buna görə tapdıq ki, 9 dəfə bölünür. Bəs axı e, burada daha istisnalar da var. Bu istisnalar haqqında da əvvəlki videolarımızda danışmışıq. Əlbəttə ki məlum olacaq. Deməli m-in qiymətini tapdıq. Daha sonra da nə n-in qiymətini tapırıq. Yenə yazırıq 15504 bölünsün 912. Yenə bir dəfə bölünəcək 912 yazılır. 10-dan 2 çıxanda 8 qalmış olur. 4-dən 1 çıxanda 3 qalacaq. 15-dən də 9 çıxsaq əlbəttə ki 6 qalır. 638. 4-ü də gətirib bura 6384. Bu dəfə necə bölünəcək? Əlbəttə, bu da 7 dəfə bölünür. Çünki son 2 rəqəminin 3-ün örsək 63 neçə dəfə bölünmüş olur? 9-a, 7 dəfə bölünür və 7 * 2 = 14, 7 * 1-in 8 7 o da 18. Bu da 63 cavabını aldıq. 0. Deməli, nəçə oldu? 17. Bizdən də istəyir ki, m ilə n-in qiyməti, yəni 19-la 17-nin cəmi bizə lazımdır. Bu da bərabərdini seçəcək 36 cavabını almış oluruq. Doğru cavab 36 olacaq. Əlbəttə variantlar yoxdur burada. Açık tipli sualdır. Davam edirik. Növbəti çalışma 9-də nə yazır? Yazır ki, sahəsi 11409 kvadrat santimetr, uzunluğu 1 metr 24 santimetr olan düzbucaqlının perimeterini tapın. Perimetri tapmaq üçün nəyi bilməliyik? Tərəfləri bilməliyik. Bizə uzunluğu məlumdur, eni bilmirik. Eni necə tapırıq? Sahəni uzunluğa bölməkla. O zaman 11904-ü bölərik 1 metr 24 santimetr. Yəni ki, bu santimetrlə veribsə biz də metri santimetrə çevirib 124-ə bölmüş olarıq. 119 bölünmədiyinə görə 1190-ı bölərik 124-ə bölmüş olarıq. Nisə dəfə bölünəcək. 8 dəfə bölünmüş ular. 8 dəfə 4-ün 32, 2 yazırıq. 3 yadda 8 dəfə 2 16 o da 1, o da 3 başlayır. 16 o da 3 19 9 yazırıq. 1 yadı 8 dəfə 1-in 8 də 1 9. çıxırıq burdan 190-dır bu, 192. Tamam. 10-dan 2 çıxanda 8 qalmış olacaq. 8-dən 9 qalacaq və 10-dan da 9 çıxanda 1. 198-9-a bölünür. Bir dəqiqə. 992 niyə belə yazdık biz? 11-in ən böyükü 9 olacaq. Bəli, bunu bağladıq, bunu da bağladıq. 11 bir dəfə bölünür, 9 yazmalıyıq. 2 dənə burda fərq var. Tamam. 9 dəfə 4-ün 36-ı yazırıq. 3 yadda. 9 dəfə 2 18 o da 3 21 1 yazırıq. 2 yadda. 9 dəfə 1 9 o da 2, nə şey elədi? 1170 oldu. Əlbəttə 90-dan 16 çıxanda eləcək 74. 74 qaldı 44 e, 744 744 son 2 rəqəmin batsaq burada 7 dəfə amma 6 dəfə yazmalıyıq 6 dəfə 24 bəli 6 dəfə 6 dəfə 4-ün 24 4 yazırıq 2 yadda 6 dəfə 12 72 o da 2 70 4 cavabını almış oluru 96 Deməli, düzbucaqlının eni də 96 oldu santimetr daha doğrusu. Biz indi perimeterin tapmaq üçün nə edirik? Əlbəttə ki, eni və uzunluğunun cəmini 96 ilə 124-ün cəmini nə edirik? Furarıq 2-yə. Bu da bərabərdir. 96 ilə 124-ün cəmi eləyəc, e, deməli 90 da 130 220 220 də 2-yə bəndə 440 kvadrat ə kvadrat santimetr olmuş olacaq. Əlbəttə ki, perimetri tapırıq. Bu qədər keçirik növbəti işləmə. Yəni bunu da cavabını yazaq 440. Onda yazır ki, ulduz hansı rəqəmlə əvəz edilsə, ulduz ulduz + ulduz vurulsun 289 = 13872 bərabərdir. Doğru olacaq. Yəni riyaz biz ilk öncə bu ulduzların cəmi nəyə bərabərdir onu tapaq. 1 2 ulduz ulduz varsa, üstəcə bir dənə ulduz varsa, 2 dənə eyni rəqəm yan-yana, məsələn 5, bir dənə yanda 5 yazsaq, bu bir tək 5-dən neçə dəfə böyükdür? 11 dəfə böyükdür. Yəni biri x-dirsə, digəri nə olacaq? 11x olmuş olacaq. Amma daha sonra da tapa bilərik. Amma ilk öncə nəyi nəməliyik? Tapmalıyıq bu cəm nəyə bərabərdir əgər də 13872-ni 13872-ni bölərik 289-a. 138 bölünmədiyinə görə 13870 1387-ni bölərik 289-a. Nəçə də bölünəcək? Təqribən 4 dəfə bölünür. 4 dəfə 5 dəfə bölünməyəcək. Baxış 5 dəfə bölünməyəcək. 5 dəfə çox olar bəs bunu basdıq, bunu da basdıq. Əslində 5 dəfə yazılır. Bir dəqiqə. 5 dəfə bölünə bilər. Nə qalacaq burada? 387, 387 89-u vursaq? Yox, 387-dən çox eləyir, 4 eləyir. 4 dəfə 9-un 36, 6 yazırıq, 3 yadda. 4 dəfə 8-in 32, o da 3, 35, 5 yazırıq, 3 yadda. 4 dəfə 2 Əlbəttə ə, 8 o da 3 11 çıxırıq burdan 7dən 6 çıxanda 1 qalacaq 3 qalacaq burda 2 qalmış oldu nəçi oldu 231 2-ni də gətiririk bura 2312 2312 nəçi də 289-a nisbətən bölünəcək 2312 8 dəfə bölünür 8 dəfə 9-un 72 2 yazırıq 7 yadda 8 dəfə 8-in 64, o da 7 71 1 yazırıq. Yenə 7 yadda 8 dəfə 2-nin 16, o da 7 23 cavabını alırıq. 48 cavabını aldıq. 48. Tamam. İndi bilirik ki bu ikisinin cəmi 48-ə bərabərdir. Yəni ki ədədlərdən biri digərindən 11 dəfə böyük olduğunu bilirik. Yəni biri 11x, digəri də x-dir. Bunların cəmi x-ə bərabərdir 48-ə bərabər olmuş olacaq. Burda deyəcək 12x = 48. x də bərabər olacaq. 48-i 12-yə bölərik, 4 alınmış olacaq. Yəni bunlardan biri 4-dür, digəri də neçədir? 2 dənə 4 yan-yana qoysaq 44 olmuş olacaq. Doğru cavab əlbəttə bizə bərabərdir doğru olar. Hansı rəqəm əvəz edilsə, əlbəttə ki 4 rəqəmindən, çünki ulduzdan söz gedir, təkcə bir ulduzdan. Bu da hansı rəqəmlə 4 rəqəmi ilə əvəz olunmalı. Bu qədər növbəti videolarda görüşənə qədər həy, sağ olun.